Amerika Birleşmiş Ştatlarının hazırki prezidenti Respublikaçılar Partiyasının namizədi Donald Trump səslərin hələ sayılıb bitmədiyi 6 ştatın 5-ində birinci yerdədir. Seçki nəticələri açıqlanmağa başladıqdan sonra kamera qarşısına keçən Trump zəfərini elan edib. Stat: Hər kəsə mənə göstərdikləri dəstəyə görə təşəkkür etmək istəyirəm. Birinci xanım və bütün ailəmə təşəkkür edirəm. İndi böyük zəfərimizi qeyd etməyə hazırlaşırıq. Nəticələr doğrudan da çox yaxşıdır. Ölkə vətəndaşlarının səs vermədə iştirakları rekord səviyyəyə çatıb. Bunun bir bənzəri yoxdur. Teksasda seçkini 700 min səs verməklə qazandıq. Georgiyanı da qazanmışıq. Belə görünür, 170 min səslə qabaqdayıq. %2% fərqlə qabaqdayıq. Açılmayan sandıqlarda sadəcə %7% səs qalıb. Şimali Karolinada da eyni şəkildə qazandıq. 77 min səslə öndəyik. Statın sonu.